Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllim. Bu gün məsələlər üçün 50 azərbaycan kitabından natüral ədədlərin bölməsini aid video zərf təqdim edəcəm. 46-cı suala baxaq. AB iki rəqəmli ədəd olarsa A+B cəmini tapın. Görürsüz, burada AB-ni B-yə bölüb 3 alınır. Və bizə burada göstəriş də verilib ki, AB = 3B-yə, 10A + B = 3B-yə. Bu nə deməkdir? Yəni iki rəqəmli AB ədədini mərtəbə toplananlarına ayırıb alınıb 10a + gəlsin b = 3b-yə. Burdan 10a = 2b-yə indi hər tərəfi 2-yə bölsək alınır. 5a = b-yə. b = 5a. -yə. İndi b-yə bir qiymət versək onda a olacaq 5 Amma məsələn B-y 2 qiymət versək A olacaq 10. A 10 ola bilməz. Çünki A da B də hər biri bir rəqəmlə düzətdi. Ona görə B-imiz 1dir, A-mız da 5dir. A ilə B-nin cəmini soruşur bizdən. A + B = 6. Cavabımız elədir 6. B variant. 47-ci sual. AB iki rəqəmli ədəd olarsa, B-ni tapın. AB-ni A-ya bölür 10 alır. Yenə burada yazırıq. AB-nin dəyəri nə? 10A + B = 10 * A. AB ədədimizin mərtəbə toplamlarının cəmi şəklində göstərdi. 10A + B-ni bölürük A-ya bərabər olur 10-a. Eee, burada eee Sadələşdirmə aparsaq b b bərabər olur burda 0-a. Çünki görürsüz 10a burdadır, 10a da burdadır. 10a-nın üstünə gəlsə 10a ilə yer. b bərabərdir 0-a. Bizə də b-nin soruşulduğu tapdıq A variantı. Yani. b bərabərdir 0. 48-ci sualımız AB iki rəqəmli ədəd olarsa, a+b cəmini tapın. AB-ni A+B-yə bölür 2 e, alınır qismətdə. İndi burada fikir verin, AB-ni açsammasını yazıp bizə. Gəlin özümüz bunu kənardan yazaq. Daha aydın olsun. AB-ni bölür A+B-yə 2 alınır. Buradan AB-nin əvəzinə yaza bilərik biz 10A + B. Mərtəbə toplananların cəmi şəklində göstərdik. Bərabərdir 2 * (A + B). 2 bizim qismətimizdir, A + B də bölənimizdir. Eee 10A + B də bölünənimizdir. İndi bunu sadələşdirsək 10A + B bərabərdir 2a + 2b. İndi a-ları bir b-ləri bir tərəfə keçirdək, yazaq. 10a - 2a = 2b - b 10a-dan 2a çıxanda elə 8a, bərabərdir. 2b-dən də b çıxırıq, b eləyir. 8a = b. Deməli burda B-nin əvəzinə biz 1 qoysaq A bərabər olur 8. B-nin əvəzi məsələn deyək ki 2 qoymaq olmaz, yenə yoxlayaq. B-nin əvəzinə 2 qoyulsa A olur 16. Amma A 16 ola bilməz. Yəni bizim B-imiz 1 A-mı 8-dir. Çünki A və B-nin hər biri bir rəqəmli ədədlərdir. Çünki AB ədədi iki rəqəmli ədəddir. Onda görə bizə nə soruşur? A+B cəmini soruşur. A+B cəmimiz nəcədir? Hesablayırıq. A+B. A, A, A 8-dir, B də 1-dir. Bunları toplayanda 8 ilə 1-in cəmini eləyir 9. Cavabımız eləyəcək 9. D var. 49-cu sualımıza baxaq. AB03 rəqəmli ədəd olarsa, A+B cəmini tapın. Bizə misalımızda verilib ki AB0 ədədini bölür A+B-yə. Və 50-dir. Yazaq. AB03 rəqəmli ədəddir. Bunun 100-də A-sı var üstə gəlirsən 10 dənə də bisi var. Bərabərdir 50-ni də vururuq a+b-yə. Burdan alınır 100 dənə a üstə gəlir 10 dənə b bərabərdir 50 dənə a üstə yazsın 50 dənə b. 100 a burda, 50 a burda. Çıxdı, qaldı 50 a bərabərdir. 50b burada 10b də çıxdı. 40b-yə. Burdan da hər tərəfə 10-a bölsək qalınır. 5a = 4b. İndi 5a = 4b, məsələn, a-nın b-yə elə qiymət qoyaq ki, bir-birinə uyğun gəlsin. A-ya 4 qoysaq, 5 dəfəm 4 edir 20. B olacaq 5. Bunu seçmə yolu ilə həll edirik. Yəni elə bunun xüsusi bir yolu yoxdur. Deməli a 4 olar, b 5 olar. 4 ilə 5-in də cəmi ə, bizə soruşur ki, a-nın b-nin cəmi neçə eləyir? 4 ilə 5 eləyirdik. Olan da cəmi 9. Məsələn, deyək ki, a-ya 4 verməyə, məsələn, a-ya 1 versək, 5 dəfəm 1 5 eləyir. 4b bərabər 5 olsa, b tam ədəd olmunmayacaq. A-ya 2 bir, 2 qiymət versə, 5 dəfəm 2 10 bərabərdir 4b. Bu da uyğun gəlməz. A-ya 3 versək, 5 dəfəm 3 15 bərabərdir 4b-yə. 4b = 15 uyğun gəlməz. A-ya 5 versək, bu da uyğun gəlmir. Məsələn, A-ya 6 versək, bu da uyğun gəlmir. 7 versək, yenə uyğun gəlmir. A-ya biz 8 verə bilərik, məsələn. A-ya 8 versək, demək ki, 5 dəfəm 8 40 eləyir. Onda B olmalıdı 10. Axı A-nın və B-nin hər biri bir rəqəmli ədəddir. Ona görə A 8 ola bilməz, B də 10 ola bilməz. Ona görə A-mız 4-dür, B-miz də 5-dir. Keçək 50-ci suala. 5A 7B 2 ədədindəki A və B rəqəmləri üçün A/B = 2-yə və A - B = 2 şərtlərini ödəyirsə, bu ədədin rəqəmlərinin cəmini tapın. Tapaq. Ədədin ə, əvvəlcə içərisində verilən A və B üçün şərtlərə bəh baxaq. Deyək ki, a-nı b-yə bölüb 2 alınıb. Onda burdan a = 2b. -yə. a = 2b-dirsə, onda a - b = 2 ifadəsində a-nı əvəzinə 2b qoysaq, 2b - b = 2-yə, b də bərabər olacaq burdan 2-yə. b 2-dirsə, a olacaq 4. Deməli, bizim bu ədədimiz olacaq 5. a-nı əvəzinə 4 7 b-nin əvəzinə 2, sonra yenə 2. 5 isə 49, 716, 218, 32520. Deməli ədədimizin rəqəmlərin cəmi 20-yə bərabər imiş. 51. 10-dan 50-yə kimi 6-ya bölünən neçə dənə ədədimiz var? 10-dan 6-ya kimi, 50-yə kimi bölünən, 6-ya bölünən ədədlərin ən kiçiyi 12-dir, ən böyüyü də 48-dir. İndi bularla arasında neçə dənə ədəd var, onu soruşur bizdən. Bunun üçün son ədəddən, yəni 48-dən əvvəlki ədəddə çıxırıq 12-ni. 6-ya bölündüyü üçün bunların fərqini bölürük 6-ya. Çünki ədədlər 6-lıq artırır. Və bu arasındakı ədəd sayı tapanda üzərinə də 1 əlavə edirik. Qaydamızdır. 48-dən 12 çıxırıq 36, 36-nı 6-ya bölürük 6, 6-nın üstünə 1 gəlirik, 7. İndi yoxlaya bilərsiz. Bu aralıqda həqiqətən 7 dənə ədəd var. Hansı ədədlərdir? 12, 18, 24, 30, 36, 42 və 48. Bax, 7 dənə bu ədədlərdir həqiqətən də. Bizim 12-dən 50-yə kimi 6-ya bölünən ədədlərimiz. Cavabımız elə 7, B variantı. 52-ci sualımız a + a/1 + 2 = b/2 + 2 = c/3 + 2 olarsa aşağıdakı münasibətdən hansı doğrudur? E, belə tipli misallarda görürsüz a/1-in üstünə də 2 gəlib, b/2-nin də üstünə 2 gəlib, c/3-ün də üstünə 2 gəlib. Ona görə plusları atırıq kənara, sadələşdiririk, yazırıq a/1 b/2 C/3. Belə olanda bunların müqayisəsinə aparmaq üçün bu 3 üç dənə ifadə bir-birinə bərabərdirsə, hamısını bir dənə natürala da -də də bərabər götürək. Məsələn, deyək ki, bunların hamısı 7-yə bərabərdir. İstənilən ədəd götürə bilərsiz. Mən təxminən bir dənə 7 götürdüm misal üçün. Hamısını 7-yə bərabər götürsək, A olacaq onda 7. B olacaq 14. C olacaq 21. Deməli, burada nə alınır? Ən böyüyümüz A-dır. Eləcə istirəm ən böyüyümüz e, C-dir. CB-dən böyükdür, B də A-dan böyükdür. Və həm də ki A B-dən kiçikdir, B də C-dən kiçikdir. Cavabımız elədir B variantı. 54-cü 53-cü sualımız A/72 = B/18 = C/50 olarsa Aşağıdakı münasibətlərdən hansı doğrudur? Yenə bu ifadələri yazaq. A/72, B/18, C/50. Deyək ki, bunların hamısı 2-yə bərabərdir bu luqların nisbəti. Onda A olacaq neçə? 144, B olacaq 36, C olacaq 100. Deməli verilən ədədlərin hər biri neçəyə-sə bölünürsə ən e, böyük bölünən ədədimiz ən böyükdür. Yəni A görürsüz ən böyükdür. Bölündüyü ədədlər ən böyükdür 72. Ondan biraz e, balaca olan C-ni 50-yə bölüb dlər. C-yə də dedi çünki 100-ə bərabərdir baxdıq. Sonra ən kiçiyi də B-dir. Yəni A C-dən, C-dən -də, B-dən böyükdür. A variantımıza baxın. Doğru cavab 54 30 böl x c = 20 Bu bərabərsizliyin neçə dənə natural həlli var? Məsələn, 30-un bölündüyü natural ədədlər hansılardır? Məsələn, 1, 2, 3, 5, 10, 15. Məsələn, bu ədədlərə bölsək, görək neçə nəsində bizim bərabərsizliyimiz doğru olar. 30-u 1-ə böləndə eləyir 30. Bu şərtdə doğru deyil. Çünki 30 20-dən kiçik ola bilməz. 30-u 2-yə böləndə 15. 15 20-dən böyükdür. 30-u 3-ə böləndə eləyir 10. 10 20-dən kiçikdir. Bu da doğrudur. 30-u 5-ə böləndə 6, 6 də 20-dən kiçikdir. Bu da doğrudur. 30-u 10-a böləndə eləyir 3, 3 də 20-dən kiçikdir. Bu da doğrudur. 30-u 15-ə böləndə e, eləyir 2 dəfə, 2 də 20-dən e, böyükdür. İndi məsələn 15-dən böyük olan istənilən natural ədədi bölsək, istənilən natural, məsələn 17, 18, 50 vəsairə bu siyahı getdikcə arta bilər. Bu ədədlər böyüdükcə Almansı ab kiçiləcək. Yəni 0.10-da neçəsə get-gedə kiçiləcək. Cavab da kiçillikcə həmişə bu 20-dən kiçik olacaq sonsuzda. Ona görə bizim bu bərabərsizliyin sonsuz sayda həlli var. Çünki sonsuz sayda natural ədədləri get-gedə artırsaq biz, yenə də cavabımız həmişə 20-dən kiçik olacaq. Ona görə cavabımız sonsuz həll. 55-ci sualımız 12 bölək x >= 2. Bu bərabərsizlik neçə növ həlli var? İndi burada x-in əvəzinə 1 qoysaq 12-ni 1-ə böləndə eləyir 12. 12 2-dən böyükdür? Bəli. Bu doğru cavab. X-in əvəzinə 2 qoysaq 12-ni 2-yə böləndə 6. 6-dan 2-dən böyükdür? Bəli. Bu da doğrudur. X-in əvəzinə 3 qoysaq 12-nin bölündüyü ədədlərdən söhbət eləyirəm. 4 eləyir. 4 də 2-dən böyükdür? Bəli. 12-nin əvəzinə Evsizəm, x-inə əvəzən 4 qoysaq, 12-ni 4-ə böləndə 3, 3 2-dən böyükdümü? Bəli. Bu daha doğrudur. Məsələn, 12-nin bölünü və növbətət ədəd. 5. 12-ni 5-ə böləndə 2.4 eləyirik. 2.4 2-dən böyükdümü? Bəli. Növbətət ədədimiz 6. 12-ni 6-ya böləndə 2 eləyir. 2 2-dən həm böyükdür, həm də bərabərdir. Ən sonuncu həlli bu olacaq. Artıq burada y növbətə ədədimiz 7, 8 və biraz böyüyə böyüyə getdikcə alınan ədədimiz 2-dən kiçik ədəd olunacaq. Deməli onda bizim neçə dənə həllimiz var? 1 2 3 4 5 6 dənə bizim cavabımız var. Doğru cavabımız 6 dənə həllimiz. Əziz müəllimlər, bununla natural ədədlərin bölünməsinə aid növbəti video dərsimizin sonuna gəldik. Sonda kanalıma abunə olun, videoları bəyənin, he, unutmayın. Sağ olun, sağlamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.